Fərhad Bicarə. Studio Zeyir Məmmədov təqdim edir. Qaqaş april mayın zırhacırında, əsirinli ayın zırhacırında, yay gələndə yayın zırhacırında. Amma akşırına vırana yay gələndə, qulluq eliri cana yay gələndə. Qulluq eliri cana yay gələndə, yax kimi yayır cana yay gələndə. Baxmırıq var imkana yay gələndə, qulluq eləyirik cana yay gələndə. Baxmırıq var imkana yay gələndə, qulluq eləyirik cana yay gələndə. Var pul imkanımızda, keyf edirik fani dövranımızda, gəlir qızlar əyləşir yanımızda. Vurulur iskan iskana yay gələndə, yağ kimi yayılır cana yay gələndə. Vurulur iskan iskana yay gələndə, yağ kimi yayılır cana yay gələndə. Ölkədə istirahat, hər tərəf əryan edirik səyahat, bu cür istirahat edib nəhayət. Gəlir Azərbaycana yay gələndə, qulluq eləyirik cana yay gələndə. Gəlir Azərbaycana yay gələndə, qulluq eləyirik cana yay gələndə.